Naxçıvan Muxtar Respublikası ərazisində qulluq edən hərbiçi kapitan Yolçuzadə Nizami Vahidoğlu xidməti vəzifəsini yerinə yetirərkən həlak olub. Modern Aza mərhumun yaxınlarının verdiyi məlumata görə, hərbiçinin olduğu maşın onu döyüş postuna apararkən dərəyə aşıb. Məlumata görə hadisə mərhum hərbiçinin məzuniyyətdən sonraki ilk xidmət günündə baş verib. Yolçuzadə Nizami Vahidoğlu əslən Cəbrayıl rayonunun Böyük Mərcanlı kəndindəndir. Allah rəhmət eləsin.